xəbərçidir. Bu yay Azərbaycanda keçiriləcək birinci Avropa oyunlarının bugünə qədər yalnız onlayn satılan biletlərinin artıq kütləvi satışlarına başlanılıb. Biletlərin qiymətlərinin kifayət qədər ucuz olması onların qara bazarda daha baha qiymətə satılması riskini ortaya atır. Avropa oyunlarından əməliyyat komitəsinin bu cür halların qarşısına alınması üçün hansı tədbirləri görəcəyi haqda əməkdaşımız Vüsal Süleymanov xəbər verəcək. Martın 20-sindən onlayn satışına başlanılan Avropa oyunlarının biletləri paytaxtın 8 müxtəlif məntəqələrində satışa çıxarılıb. Avropa oyunlarının açılış mərasiminə biletlərin qiyməti 20 manatdan 200 manata dək, bağlanış mərasiminə isə 10 manatdan 100 manata dək təşkil edir. Seçmə mərhələdə oyunlara biletlərin qiyməti 2-3, final görüşləri zamanı isə 3-5 manat dəyərində olacaq. Bəs biletlərin qiymətinin kifayət qədər əlverişli olması qara bazarın fəaliyyətinə rəvac verməyəcəkmi? Bu sualın cavabını Avropa oyunları əməliyyat komitəsinin bilet satışı şöbələrinin rəhbəri Miryam Bogatay bu cür şərh etdi. Bu tendensiya dünyanın bir çox ölkələrində yaşanır, lakin biz biletlərin qara bazarın əlinə keçməməsi üçün qoruyucu elementlərdən istifadə etmişik. Sözsüz ki, bu konfidensial məlumatları sizə açıqlaya bilmərəm, amma onu bildirim ki, belə bir hal yaşanacağı təqdirdə bunu edən şəxslərə yüksək məbləğdə cərimə tətbiq olunacaq. Ümumilikdə 600 min bilet satışa çıxarılacaq. Açılış mərasiminə çıxarılacaq biletlərin sayı isə 40 mindir. Avropa oyunları zamanı bir nəfər şəxsiyyəti təsdiq edən sənədlə birgə açılış və bağlanış mərasimlərinə 8, yarışları isə maksimum 6 bilet əldə edə bilər. Yaşı 16-dan az olan şəxslər əksər yarış məkanlarına pulsuz giriş əldə edə biləcəklər ki, bu zaman doğum haqqında şəhadətnamənin və valideyn nəzarətinin olması şərtdir. Yalnız Heydər Əliyev adına idman arenası və milli gimnastika arenasında keçirilən yarışlar istisnalıq təşkil edəcəklər ki, 16 yaşa dək şəxslər üçün biletlər 1 manat olacaq. Bundan əlavə fiziki qüsurlu şəxslər də əlilliyi təsdiq edən sənədlə yarışları pulsuz izləmək imkanı qazanacaq.